Goranboyda növbəti dəfə dəm qazından zəhərlənmə baş verib. Hadisə şəhərin Cəfə Cabbarlı küçəsində yerləşən 5 mərtəbəli binada qeydə alınıb. Həmin mənzildə kirayədə qalan 3 nəfər 32 yaşlı Təhməz İbrahimov, 26 yaşlı Pərviz Şirinov və 27 yaşlı Cahid Aktanov səhhətində narahatlıq yarandığından Goranboy rayon xəstəxanasına çatdırılıblar. Xəstəxanada verilən məlumata görə hər 3 şəxs dəm qazından zəhərləniblər. Kirədə qalırlar 4 nəfər, 300 zəhərlənmişdi dəm qazı ilə. Onları yardım edib gətirdik Goranboy rayonunun təcil şöbəsinə. Hal-hazırda biz gətirəndə ikisinin vəziyyəti orta, amma biri orta ağır kimi idi. Yardım olunub, indi acil şöbəsində vəziyyətlər kafidir. Qeyd edək ki, dəm qazından zəhərlənənlər Yardımlı və Ağcabədi rayon sakinləridir. Onlar Goranboy rayonunda kiraya qalmışlar. Hadisənin baş vermə səbəbləri araşdırılır. Ayşə Məmmədli, Rahim İbrahimoğlu, Dünya TV.